Şimdi merhaba, ben istedim sinema tato vurdurum, tato vurdurmak istedim, tato. Yaxşım, yeter, ne olur, başa düşmedin. Mama, ben seni sevirəm. Ayt pazar deyim, ayt merhaba, mən 200 manat edə bilərsən. Dedim ha, mənə yox, dedim yox. Ata, hə deyəndə sən atdı onun canı. Sen sevirəm, nə başlayırım ha. Ha, o, kuruyorsun, tutmak bilirsin, ha, iş ki. Ha, bir xeyir verin də mənə. Sen çok sevim, ata. Videomuza keçməmişdən qabaq sizə bu videonun sponsoru olan MOSFET saytı haqqında danışmaq istəyirəm. MOSFET yüzlərcə yox, hətta minlərcə insanları qazandırır. Siz də qazanmaq istəyirsinizsə, altdakı biodakı linkə daxil olaraq MOSFET-dən qeydiyyatdan keçərək böyüsə 50 manata qədər bonus əldə edin. Məncə öz şansınızı qaçırmayın. MOSFET-də qazanmağa elə indicə başlayın. Hər salam dostlar, bu gün şəhərimizə yeni bir video çəkməyə çıxmışıq. Videomuz nədən ibarət olacaq? Videomuz pullu oyun olacaq. Bunu ən axırda 2019-da sevmişdik. İştirakçılarımıza atalarına zəng edib, ona ya sevdiğini deyəcək, ya mənə pul ver deyəcək, ya da tatırıqı döydürür deyəcək. Hər cavabı alsa, müəyyən bir vaxtda ona 5 manat mükafat verəcək. Videomuza keçməmişdən qabaq kanalımıza abunə olub və Instagram hesabımıza takip atıb, videoları bəyənməyi və altta da şərh bölməsində nə video çəkilməsini istədiyinizi yaza bilərsiniz. Yəni şəhərdə. İndi isə keçək videomuza. Mən sənə vaxt verəcəm. Lazım olsa 10 saniyədə artıram, problem yoxdur. Papaya yığacaq deyəcəksən ki, bir dənə tatırıq qoydur məsələn sinəmə. Razı olsa, gördüyün 5 manat sənindir. Və olmasa? Olmasa heç nə qazanmırsan ləsin. Heç nə qazanmırsan. Buyur qardaşım, yer. Mikrofonu tutaq. Merhaba, ne diyorsun? Ha. Şimdi merhaba, ben istedim sinema tato vurdurum, tato vurdurmak istedim, tato. İcazı verdim. Yok, olmaz. Ne ola, tato, zaten ne ola? Yok dedim. Vacibdi. Yok dedim. Hadi bir günü de şimdi. Dedim ha, ben yok dedim, yok. Hadi her diyen de sen attı onun canı. Yok dedim. Ay, şu oğlan sen. Dedim yok. Dedim yok. Şey, bir, bak, senin benimle baş bir yarışıydı, bak. Sen yürü uduzdun. Senin beni... Ata. Merhaba, yarışıydı. Bir de her yerde 5 makasını aldım, ha. Bir xeyir verin de mene. Ağa yarıştı, Allah haqq yarıştı. Sen yığacaqsan mamaya ya papaya fərq yoxdur, nasıl növməsini verirsen. Onlar da izin seni sevirəm. Eğer onlar da sana avrat da versə, 5 manat sendir. Ama hiç ne demiyorsan da, demiyorsan çekilişti falan. Şimdi nömrəm bir tane. Allah. Ama söylemeye hazır, hiç ne demiyorsan. Ha. Gece sen Ayman. Yaxşım, yeter, ne olur, başa düşmedin. Mama, ben seni sevirəm. Doğrudan, ben de sen kızım. Ben de sen, ben de sen. Öpürəm sen. Ben de çoklu çoklu, ne olur ki? Hiç ne, hiç ne, danışar o zaman. Abla ne deyirlər? O biri çəkində şimdi dememişdi abi. İndi verim 5 deyirin ha. Etimizde 2 markın buradan verdi. Buyur. Çok xeyirli olsun. Gel. Şartımız belədir ki, arasını yığarsan, ata bak. Deyirsən ki, 200 mark mənim borcu topaz yapsınlar. Eğer razı olsa, 40 saniye ərzində 5 mark da 5 mark verdi. Başlaya, yığ. Mikrofon qarşısın. Söyü beləməsi yapıştı. Söyümə. Alo. Alo. Ne işte? Ayet hemenem İbrahim. Ha, ayet pazar diyeyim, ayet merhaba, ben 200 manat verebilirsen topaza yatıştıracağım. Nereye vereceğim? Topaza. Ha, o uğraş, topaz bilirsin lan, ha, iş şey. Kamera, böyle bir eksperiment getireceğiz. Atamın ömrəsini verəsən, yığacaq atava. Atava deyirsən ki, səni sevirəm. 2 dəfə şansın var. Atan da desə, səni sevirəm, 5 manat sən. Təzə 5 manat. Rahatsa, ömrəni de. Avudursan 5-lik sən mənə var. Nəzərsən, bura gəlir, sən neyi sən? Alo. Ata nə təsən? Alo. Sağlı. Ata, səni sevirəm. Ben de səni. Sağ ol ata. Sen de mənə sevsən? Ha. Ha, heçsin ata, sağ ol.
Arda. Neyse yedi. Şimdi 5'li gör yedim kişi başım buraya. Asa dedi ve dalaşmıştı da hiç olmaz. Cemre ara kanka sen Semrem'den başlıyorsun ha. Ya şimdi ben sen bu 5'li ara koydum ama. Nereden 5'li? Nereye kanka 5'li çıkarabilirim. Ahtaya sağ ol desin. Kelle sen sana kişiye verin. Kişiye ne demeyiz sen burada? Sen çok sen Maka. Öpüre. Sağ ol. Sağ ol. Öpüre. Sağ ol. Sen bizim ne kardeşim papayı yıkacaksan diyeceksin ki bir tane 40 saniye erzinde rahatsız alabilsen diyeceksin ki döyme burada bir sürede. Rahatsız alabilsen 5 maat sen. Başlıyor. Gir böyle şimdi. Mikrofona mikrofona başlayalım. belli mikrofona. Abi. Hasan neymiş sen? Gel. Ne diyorum bu, ben istiyorum bu sinema Tatirovka vurum. O razılık verirsen yoksa yok. Yok. Kaçı ya. Kaçı ya. Aa, tad çaresi. Yok eleme. Ne var ya orada da şimdi? Onu görsem. Ha? Kolma istiyorsan iyi lan, kolma oraya. Sineye yok. Ne fark var ki? Kolma. Sineye olmaz da ha? Yok. Gerçi yani. Ne bileyim şimdi. Ne var ya orada da? Sine de o. Faz. Sonra silmeyi olur. Bir gün fırdırım silerdim la şey için. Bir aylık zam. Ha? Atlayın beni. Daha her gün köbelerdim sana. Hayır sana. Dedim daha bir gün beni alınmadı. Öpürem sağ ol güzel kardeşim. Ne papaya diyeceksin ki Tatırko'da öldürmezsem sinema. Mikrofonu koy. Razı olsa. Ha, sinema dedim Tatırko'da öldürmezsem. Razı olsa 5 maç sen. Alo. Alo. Ani at. Baba bir tane şey istiyorum. Soracağım. Ne? Bir tane ben tatuirovka lazımdı sinema. Ne? Sinema tatuirovka lazımdı. Döydürmek. Öyle. Ha icazı verdi abi daha. Da. At verdim daha. Da. Ani ha. Ha. Nize brat o yaxşı şey deyil. Mən eləmişəm indi yəni kimi tatayrovka. Etta konkurs. Nize də məsəl olmaz. Papa eləyib ürək tatayrovka. Görürsən məndə də olub konkurs. Olmaz. Etta vriyat na tlyakov. Bir 2 günlük etta konkurs tut vıqır satma. Və yəsi atpetir da. Nəsə 1-2 günlük lazımdır. Şəhərdəsən ki indi qaqaş. İndi şey bazar tərəfdə. Onu kim vurur ki sana? Başa düşmədim o tatayrovka. Özüm vurduracağım. Orada yürü. Aa, ne nada mı? Atvedi daha iyi. Там никакого конкурса нет, успокойся. Хорошо? Я. Дело конкретно нет. Ладно. Хорошо? Ага. Все, давай. Конкретно нет. İstemedi. Hem de vaktin ne kadar geçti. Hiç kez dans olsun. Dostlar bugünkü videomuza sonuna gelip çatdıq. Cəmi 10 manat pul mükafat verdik. 4 nəfər isim qazanamadı. 4 nəfər qazanamadı, ikisi qazandı. İnşallah gələn çəkişlərdə görüşərik. Siz kanalımıza abunə olub və videolarımızı bəyənməyi, Instagram hesabımıza takip atmağı, bir də koment bölməsində nə video çəkməyimizi istəyirsinizsə, yəni çöldə şəhərdə. Onu yazsanız çox gözəl olar, sevinərik. 5 manatda şirniyyat alar. 5 manatda gəlmiş şirniyyat alır. Bunu vermək istədim, heç kim istəmədi. Sağ olun dostlar, gələn videolarda görüşərik. Abi vermirəm də 5 manat əl çək. Sərdən düşmüsən dan. Düşmüsən sərdən damcı atama yığın 5 manat. Vermirəm qardaş mən sizə. Ha? Elə də. 5 manat. Mən çağırdım da. 5 manat. 5 manat.